Realda intervyu vaxtı da sizinlə mənəm Novruz Harun. Aprelin 23-də Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən Azərbaycanın suveren ərazisində, Ermənistan-Azərbaycan sərhədində, Laçın-Xankəndi yolunun başlanğıcında nəzarət buraxılış məntəqəsinin qurulması vəziyyəti tamamilə dəyişdi. Artıq yolda hərəkətin təhlükəsizliyi tam təmin olunur. Elə bundan sonra artıq 138 gündür ki davam edən ekofəalların Laçın-Xankəndi yolunda ekoloji cinayətə qarşı davam edən ekoaksiya bugün müvəqqəti olaraq dayandırıldı. Saat 18-də ekofəallar bəyanatla çıxış etdilər və aksiyanın müvəqqəti dayandırılması barədə qərar qəbul etdilər. Elə bunu müzakirə edəcəyik. Bu 138 gündə ekofəallar nəyə nail oldular? Bu haqda danışacağıq. Qonağım siyasi şərhçi Elçin Mirzəbəylidir. Elçin bəyim, xoş gəlmişsiniz. Xoş gördük, Novruz bəy. Qeyd etdiyim kimi, aprelin 23-də çox əlamətdar bir hadisə baş verdi. Vəziyyəti tamamilə dəyişdi artıq nəzarət buraxılış məntəqəsinin qurulması. Artıq yol tam Azərbaycan hərbçilərinin nəzarəti altındadır. Və artıq paralel olaraq bundan sonra 138 gündür davam edirdi bu aksiya. Bu 138 gündə əsas olaraq hədəflərə doğru addım ba addım irəliyirik. Nə əldə etdik? İstəyirəm sizdən eşidək. Təşəkkür edirəm. Əvvəl qeyd etmək lazımdır ki, Laçın-Xankəndi yolunda Ermənistanla sərhəddə Azərbaycan nəzarət keçid məntəqəsi, sərhəd keçid məntəqəsinin quraşdırılması sadəcə olaraq keçid və buraxılış prosesinin tənzimlənməsinə xidmət etmir. Bu, Azərbaycan dövlət sərhəddinin tam bərpa olunmasıdır və tarixi hadisə kimi də qiymətləndirilməlidir. Şübhəsiz ki, bu müddət ərzində ekofəalların, Azərbaycanın vətəndaş cəmiyyəti institutlarının təmsilçilərinin prosesdə iştirakını xüsusi qiymətləndirmək lazımdır. Bu ilk növbədə Azərbaycan vətəndaş cəmiyyətinin bütövlükdə ölkədə baş verən proseslərin nə qədər həssas yanaşdığını və ölkənin istər ekologiyasına münasibətdə, istər bütövlükdə ölkədə baş verən proseslərə münasibətdə prinsipiallıq nümayiş etdirdiyini sübuta yetirdi və eyni zamanda onu da təsdiqlədi ki, ölkəmizin vətəndaş cəmiyyətinin institutları, ekofəallar, gənclərdən əsasən ibarət olan ekofəallar Azərbaycanın mənafeyi uğrunda sona qədər bütün çətinliklərə baxmayaraq mübarizə aparmaq əzmindədirlər. Vaxtilə 44 günlük müharibədə Azərbaycanın şərəfli ordusunun, müzəffər ordusunun əsgər və zabitləri döyüş meydanında hansı fədakarlığı nümayiş etdirdilərsə, gənclərimiz bir daha sübuta yetirdilər ki, bütün müstəvilərdə onlar mücadilə aparmağa və əzmlə öz yollarını davam etdirməyə hazırdılar. Bu müddət ərzində əslində proseslərə fərqli yanaşmanın şahidi olduq. Əvvələ bizim üçün təəccübləndirici olmayan çox mühüm məqamlar var idi. Bunlar da Azərbaycanlı ekofəalların keçirdiyi aksiyalara bəzi beynəlxalq təşkilatların, bəzi dünya belə deyək, ölkələrinin münasibəti ilə bağlıydı. Biz bu ikili standartları Azərbaycan torpaqlarının işğal altında olduğu zaman kəsiyində də görmüşdük. Vaxtilə Azərbaycan ərazilərinin tarmar edilməsinə, bütün ekologiyamıza dəhşətli zərbələr vurulmasına, Azərbaycanın qızıl mədənlərinin və digər bu kimi mədənlərinin qeyri-qanuni istismar edilməsinə, ölkəmizin təbii ehtiyatlarının qanunsuz olaraq daşınmasına baxmayaraq və Azərbaycanın dəfələrlə beynəlxalq ictimaiyyətə müraciətinə baxmayaraq, Ermənistanın işğalçı qüvvələrinin törətdiyi cinayət əməllərinə münasibətdə hər hansı bir reaksiyanın şahidi olmurduq. Amma Azərbaycanlı fəallar məhz qanuni fəaliyyət tələb etdikləri halda biz yenə də ikili standartların özünü biruzə verdiyinin şahidi olduq. Bir daha sübuta yetirdi ki, Azərbaycanın sülhə məcbur etmə əməliyyatı keçirərək BMT qətnamələrinin icrasına nail olması yeganə çıxış yolu olub. Əgər biz beynəlxalq təşkilatların ədalətli münasibətində qalsaydıq, o zaman uzun illər boyu da yenə də torpaqlarımız işğal altında qalacaqdı. Digər tərəfdən şübhəsiz prosesdə həm də təkcə Azərbaycan cəmiyyətinin mövqeyində daha da dinamikliyin artmasına xidmət etmədi. Eyni zamanda Azərbaycan vətəndaş cəmiyyətinin nümayəndələri, ekofəallar həm də Ermənistanın daxili siyasətinə
çok ciddi şekilde təsir gösterdiler ve aslında bu yumuşak güç effekti şüphesiz ki Azerbaycan'ın bundan önce de siyasetinde qabarıq şekilde nezere çarpmıştı ama bu devlet institutları tarafından hayata geçirilen bir proses idi. Ama indiki məqamda ise biz geri diplomatik qeyri hərbi bir müstəvidə tamamilə fərqli bir yanaşmanın şahidi olduq və bugün baş verən hadisələr sübuta yetirdi ki, məhz vətəndaş cəmiyyəti institutlarının tutduğu istiqamət, tutduğu yol tamamilə haqlı bir istiqamət imiş və öncədən ortaya qoyulan proqnozlaşdırmalar mahiyyət etibarilə özünü tamamilə doğrultdu. Xüsusilə qeyd elədiniz, qeyri-diplomatik yol. Bəli. Bu aksiya davam edən müddətdə dəfələrlə biz bu halla qarşılaşdıq. Mediada xüsusilə erməni təbliğatı yenə də öz işini davam etdirirdi. Qarayaxma, dezinformasiya. Bu ərəfədə, aksiya ərəfəsində dəfələrlə yolun güya bağlandığını, bunun nəticəsində Xankəndin güya blokada şəraitində olduğu ilə bağlı dəfələrlə yalan xəbərlər yayılırdı və bununla mübarizədə xüsusilə mediada həmin əraziyə ezam olunan media Laçın Xankəndi yolunda burada aksiyanın keçirildiyi bu ərazidə doğru informasiyanı çatdırmaq üçün xüsusi bir iş gedirdi burada ki, siz necə düşünürsünüz? Ermənilərin bu yalanlarına rəğmən yenə də təbii ki haqlı olaraq biz haq səsimizi nə dərəcədə çatdıra bildik? Qeyd edeyim ki, Azərbaycan mediasında prosesdə iştirakını xüsusi qiymətləndirmək lazımdır. Ekofayallar kimi Azərbaycan media nümayəndələri də faktiki olaraq fədakarlıq nümayiş etdirdilər. Ən çətin anlarda belə obyektiv informasiyanı çatdırmağa bacardılar. Ümumiyyətli informasiyaya münasibətdə təbii ki, iki yanaşma tərzi var. Əvvəla birinci faktor ondan ibarətdir ki, obyektiv informasiyanı çatdırmaq istəməyənlər, ayrı-ayrı dövlətlərin maraqlarından çıxış edənlər, yəni söhbət geosiyasi maraqlardan gedir. Həmçinin Ermənistanın mütəmadi olaraq məhz öz maraqları kontekstindən himayə edənlər onsuz da həqiqəti görməyəcəkdilər və görməzdən gələcəkdilər. Amma digər tərəfdən isə o insanlar ki, söhbət bu proseslərdə bilavasitə iştirak etməyən, tərəfsiz olan beynəlxalq ictimaiyyət nümayəndələrindən və ölkələrdən gedir. Şübhəsiz ki, həm İş Növbədə Azərbaycan mediasının səyləri nəticəsində və təbii ki, dost ölkələrin media resurslarını və vicdanını itirməyən media nümayəndələrinin sayəsində aksiyanın əsl mahiyyəti barədə beynəlxalq ictimaiyyəti məlumat çatdırmaq mümkün oldu. Baxmayaraq ki, ayrı-ayrı dövlətlər, o cümlədən də Fransa kimi ölkələr özlərinin davranışlarında sanki yolun bağlanmasını və Azərbaycanın faktiki olaraq Azərbaycan ərazilərində yaşayan erməni sakinlərin tamamilə yollarının kəsilməsini bir çatdırmağa çalışırdılar. Amma mütəmadi olaraq bu informasiyaların yayılması, yüklərin daşınması barədə fasiləsiz, maniyyəsiz olaraq prosesin həyata keçirilməsi ilə bağlı məlumatların yayılması, video görüntülər, şübhəsiz faktlar və bütün bu iddiaların üzərində mahiyyət etibarilə xətt çəkirdi. Bu aspektdən düşünürəm ki, Ermənistanın və onu himayə edənlərin bütün cəhətlərinə baxmayaraq, ekofayalların aksiyasına fərqli bir don geyindirmək mümkün olmadı və faktik olan baş verən proseslər də sübuta yetirdi ki, Vətəndaş Cəmiyyəti İnstitutlarının təmsilçiləri əslində tamamilə doğru bir yol tutublar və sərgilənən əslində mövqi təkcə Azərbaycanın maraqlarının müdafiəsi faktoru deyil. Evet. Çünki ekologiyanın qorunması, eyni zamanda qeyri-qanlı fəaliyyətə qarşı direniş göstərmək, müqavimət göstərmək, həm də eyni zamanda bəşəri prinsiplərin qorunmasıdır. Bu aspektdən düşünürəm ki, ekofəalların aksiyası indiki mərhələdə özünü qalib hesab edə bilər və bu çox uğurlu bir aksiyaydı. Bəli, Eko aksiya, aksiya iştirakçıları bəyanatla çıxış eləmişdi, bəyanatlarını səsləndirdilər və bəyanatda qeyd olunub ki, aksiya müvəqqəti olaraq dayandırılır, amma mən istəyirəm indi həmin o bəyanatdan kiçik bir hissəni oxuyum. Bəyan edirik ki, Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasına, ekoloji və digər fəsadlarla bağlı monitorinqin keçirilməsinin təmin olunmasına dair sülhməramlı kontingentin komandanlığından tələblərimiz qüvvədə qalır və bu tələblər yerinə yetirilməyəcəyi halda aksiyanın yenidən bərpa olunması hüququnu öz üzərimizdə saxlayırıq deyə onların bəyanatında qeyd olunub.
Tamamilə doğru yanaşmadır. Çünki burada iki fərqli kontekstdən yanaşmaq lazımdır məsələyə. Təbii ki, Azərbaycan sərhədlərinin tam bərpa olunması və müvafiq qaydada buraxılış keçid məntəqəsinin, sərhəd keçid məntəqəsinin quraşdırılması və həmin ərazidə Azərbaycan sərhədçilərinin və gömrükçilərinin xidmətinin təmin edilməsi bu dövlət institutlarının atdığı müvafiq addımlardır və həmçinin həm Azərbaycan Konstitusiyasının müvafiq qanunvericilik normativ hüquqi aktlarının, eyni zamanda ATƏT-in yekun aktının və həmçinin də BMT nizamnaməsinin prinsiplərinin həyata keçirilməsi deməkdir. Bu aspektdən təbii dövlət institutlarının atdığı tamamilə fərqli bir kontekstdən addımlar var. Azərbaycan ərazilərinə daşınan qanunsuz yüklərin qarşısı alınacaq, hansılar ki, ölkə ərazisində təxribatların həyata keçirilməsinə xidmət edirdi. Eyni zamanda Azərbaycan ərazilərindən çıxarılacaqdı yenə qanunsuz yüklərin qarşısına alınacaq. Təbii ki, əgər bu istiqamətdə nəzarət mexanizmləri açıq şəkildə, şəffaf şəkildə həyata keçiriləcək. Amma bununla paralel olaraq, əgər yenidən Azərbaycanın qızıl mədənlərində deməli, müvafiq qaydada istismar prosesi davam edərsə, söhbət qanunsuz istismardan gedir, eyni zamanda ekologiyamıza ziyan vurulması prosesi davam edilərsə, şübhəsiz ki, Azərbaycan vətəndaş cəmiyyətinin nümayəndələri, ekofaallar bu prosesə müşahidəçi kimi yanaşmayacaqlar və yenə də öz aksiyalarına davam edəcəklər. Əslində, bu prinsipial bir yoldur. Eyni zamanda bu, Rusiyalı sülhbəramlara faktiki olaraq verilən bir şansdır. Yəni, bu şansdan nəticə çıxartmaq lazımdır mahiyyət etibarilə. Onlar Azərbaycan ərazilərində deməli, beynəlxalq səviyyədə müəyyənləşdirilmiş statuslarına uyğun olaraq söhbət BMT-nin sülhbəramlı fəaliyyət aktında doktrinasından gedir. Ona uyğun olaraq fəaliyyət göstərməli. Həmin ərazilərdə Azərbaycan qanunlarının işləməsini təmin etməlidirlər. Dünyanın bütün bölgələrində həyata keçirilən sülhməramlı əməliyyatlarda hansı ərazilərdə həmin əməliyyatlar həyata keçirilirsə, müşahidə aparılırsa, missiya fəaliyyət göstərirsə, onlar bilavasitə ilk qarşısına qoyulan tələb onların mövcud olduqları ölkənin qanunvericilik haqlarının həyata keçirilməsində xidmət etmələridir. Baxımdan da sülhməramlılar da istədikləri kimi özlərinin şuurunda, ağlında və yaxud maraqlarında olduğu kimi hərəkət edə bilməzlər və Azərbaycan ərazilərində həyata keçirilən qeyri-qanlı fəaliyyətin bütün hallarda qarşısı alınmalıdır. Təbii ki, reintegrasiya prosesi həyata keçdikcə, biz bu prosesin qarşılıqlı olaraq tənzimlənməsinin şahidi olacaq. Amma bugün bu missiya baş verən bütün hadisələrə görə birbaşa məsuliyyət daşıyır. Bəli, əslində 138 gün ərzində dəfələrlə hər gün demək olar ki, həm media vasitəsində, həm də ekofəallar öz şüarlarında qeyd ediblər ki, yol aksiyanın keçirilməsinə baxmayaraq humanitar məqsədlər üçün açıqdır və bu öz bu söz faktını özünün sübutuna yetirilirdi. Amma buna baxmayaraq yenə də qanunsuz daşımalar, silah-sursat, bu işləri yenə də Ermənistan nəyidir? Kənar yollarla daşımağa başladı, aparmağa başladı və elə bu yenə də Ermənistanın öz təxribatçı niyyətini göstərir ki, əgər bir tərəfdən həm də axı yolun bağlı olduğunu iddia edirlər, əgər yoldan siz belə ki, humanitar məqsəd üçün istifadə edirsinizsə, niyə kənar bir yollardan istifadə edirsiniz? Aydın ki, kənar yollar əslində yolun tam nəzarətsiz qalması və eyni zamanda sülhməramlıların öz missiyasına zidd fəaliyyət göstərən qrupları ilə işbirliyində olan Ermənistanın və ermənilərin Azərbaycan ərazilərinə hərbi texnika, silah-sursat keçirilməsi üçün lazım idi. Yəni, burada humanitar missiyadan və fəaliyyətdən söhbət gedə bilməzdi. Çünki hər kəsə bəllidir ki, Azərbaycan nəinki Ermənistan ərazisindən daşınan yüklərin təhlükəsinin təmin edilməsinə, onların daşınmasının ardıcı şəkildə həyata keçirilməsinə mani olmur. Əslində bu prosesə dəstək verir. Biz bu aksiyanın keçirildiyi dövrdə Azərbaycanın davranışlarının bir çox istiqamətlərdə şahid olduq. Eyni zamanda Azərbaycan ərazilərində Rusiya sülhməramlıların müvəqqəti müşahidəsi altında olan Azərbaycan ərazilərindəki ermənilərə edilən tibbi yardımda da Azərbaycan həkimlərinin Xankəndinə getməsində də özünü nümayiş etdirdi və bu əslində Azərbaycan tərəfinin öz ölkəsində yaşayan, öz ərazilərində yaşayan bütün hər kəsə eyni prinsiplər çərçivəsindən yanaşdığının sübuta yetirən faktor kimi dəyərləndirilməlidir. Baxımdan biz əslində humanizmi
kimsenin öğretmeye hakkı yoktu. Diğer birçok mühim faktör var bütövlükdə. Bize olan yanaşmalarda ve Ermenistan'ın apardığı siyasetin temelinde hemçinin de separatçıların apardığı təbliğatı. Bugün Azerbaycan hiçbir halda özünün Ermenilere ve Ermenistan'a olan münasibetiyle bağlı haklı olduğunu sübuta getirilmeli değil. Çünkü separatizm hərəkatını Azerbaycan başlamayıp, Azerbaycan ərazilərini tarmar eden Azerbaycanlılar değil, eyni zamanda 30 ilə yaxın Azerbaycan torpaqlarını işgal altında saxlayan, xalqımızın qanını tökən, soyqırımına məruz qoyan, etnik təmizləməyə məruz qoyan, yenə də Azerbaycan deyil. Bütün bu cinayetler Ermənistan tərəfindən həyata keçirilir və onlar artıq İtimad mühitinin yaradılması istiqamətində addımlar atmalıdırlar. Onlar sübuta getirməlidirlər ki, onlar bir daha xəyanət eləməyəcəklər. Normal insan kimi Azərbaycan torpaqlarında yaşayacaklar, bu yaşayış devam eləyəcək. Azərbaycanın əslində yanaşdığı bu humanizm çerçevesinden yanaşması dəstində onlara verilən şansdır. O şansdır ki, biz keçmişi unutmasaq da, amma biz artıq gələcəyə də ümidlə baxmalıyıq və bir yaşayış qaydalarına uyğun olaraq regionda sülhün və əminəmanlığın təmin edilməsi istiqamətində addımlar atmalıyıq. Bu humanizm prinsipləri Azərbaycanın yürütdüyü siyasətin təməlini təşkil edir. Bu aspektdən də düşünürəm ki, qarşı tərəfin nə deməsindən asılı olmayaraq, həqiqəti görmək istəyənlər ərəsində nə baş verdiyinin fərqindədirlər və ölkəmizin bütövlükdə həm sərhədlərin sərhədlərimizə nəzarətə bərpa olunması istiqamətində addığı adımlar, eyni zamanda vətəndaş cəmiyyətinin nümayəndələrimizin nümayiş etdirdiyi mövqe haqqın, ədalətin bərqərar olmasına xidmət edir. Elçin Məm, təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün, ətraflı fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Bəli, real intervyudə biz bugün artıq 138 gün idi ki, davam edən Laçın-Xankəndi yolunda ekoaksiyadan danışdıq. Artıq ekoaksiya bugündən etibarən müvəqqəti olaraq dayandırılıb. Lakin ekofəallar öz bəyanatlarında yenə də bildirdilər ki, tələblərimiz dəyişməz olaraq qalır. Lazım olarsa, yenidən ekoaksiya bərpa olunacaq. Qonağım isə siyasi şərhçi Elçin Mirzəbəyli idi.